Ukrayna ərazi müdafiə qüvvələrinin 127-ci briqadasının 227-ci batalyonunun əskərləri Xarkov vilayətində işğalçı Rus ordusunu sıxışdıraraq Rusiyanın dövlət sərhəddinə çatıb. Bu barədə məlumatı Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko özünün Telegram kanalında yayımlayıb. Ukrayna Silahlı Qüvvələrinin dövlət sərhəddinə çatması barədə Prezident Zelenskiyə məruzə edilib. Ukraynalı döyüşçülərin dövlət sərhəddi yaxınlığında görüntülərini sizə təqdim edirik. Сьогодні, 15 квітня, 227-й батальйон 127-ї бригади територіальної оборони України вийшов на рубіж і кордон, на роздільну смугу з Російською Федерацією, країною-окупантом. Ми дійшли, пане президент, ми тут, ось з нами прикордонник, передаємо йому знак на нашій спині. Який знак? 510/1. Пане президент, ми дійшли. Ми на кордоні.